Əliyev Nazim Əhmədoğlu, yardımlı rayonu. Mənim qardaşım Əliyev Rövşən Əhmədoğlu 2021-ci ildən yardımlı rayonunda polis müavini işləyən Zülfüqar, onda əməliyyatçı işləyir. Zülfüqar Orucu və Mavim Vüqar Bəhmənovun mütəmadi təhdidlərinə məruz qalmışdı, ona təcrübə göstərdilər. Zülfüqar Orucu buna ya mənə işlə, ya mənə iş ver, ya mənə ayda 1500 manat pul verməlisən. Onu hər dəfə rayona düşən şəxsi maşınla, maşını dayandırırlar, onu yoxlayırlar, üst başına, maşını şumon deyirlər, ona nalayıq sözlər deyirlər, onun şəxsiyyətini alçaldırlar və bu təhdidlərə o dözə bilmirdi. 25-i, 24-i iyulda mənim qardaşım Əmir Rövşən Əliyevin oğlu Fərid, onun idarə etdiyi maşını rayonda polis mavini Vüqar Bəhmənovun göstərişidir. Zülfüqar Zardım, Ramil Adışov əməliyyatçını onları aparmış şöbəyə. Gecə saat 4-də 5-ə qədər saxladı. Mən həmin vaxt axşam mənzil məlumat oldu ki, uşağı aparıblar şöbəyə. Mən getdim şöbəyə, Vüqar Bəhmənov mənə qəbul elədi. Və mən ona bildirdim ki, niyə getmirsən bu uşağı, bunun nədir problem belə? O biraz yuxarıdan mənlə danışdı və lazımdır mənə elədiyimi bilirəm, neyinirə mənə qanunla yol göstərmə belə. Şəhəri maşını bıraxdı. Getdim maşına 50 manat cərimə ödədim, maşını bıraxdı. Maşını bıraxdım, mən 25-də cənab prezidentə teleqrama vurdum. Mən, həmin teleqrama var məndə. 25-i tarixdə cənab prezidentə teleqrama vurdum ki, yardımda olan öz başınların qarşısını almadan ötürü xəbəriniz yoxdur. Daxili İşlər Naziri Vilayət Eyvazov. Və bu teleqramadan sonra bizim ailə qarşı onların təzyiq və təhdidləri davam elədi. 31 avqustda gecə saat 02:35-də mənim telefonumda canlı qalır bu dəqiqədə. Qardaşım oğlum mənə zəng vurdu, əmib, evi polislər basqın elədi. Mən də ara məsafə var, hardasa 1 kilometrə. Oturum maşından düşənə qədər gəldim, gördüm, bəli. İki polis maşını, 6-7 nəfər polis həyətdən çıxıb maşına əyləşdilər. Mən həmin dəqiqə evə qaçdım. Evə qaçdım, gördüm, anamın 76 yaşı var. Yaşlı qadındır, xəstədir. Gördüm, anam kaldırda uzanıb, üzülsəm, qaytarır, vəziyyəti ağırdır. Biz götdük 102-yə məlumat verdi bu barədə. Mən verdim, qardaşım oğlu verdi, öbürü qardaşım verdi və rayon mərkəzi xəstəxanasının təcili tibbi yardımı. 102-yə zəng elədi, həkim briqadası gəldi, anamızda 2 dəfə həmin axşam. 26-sı mən götdüm. Bəli, anama da xəsarət yetirmişdi və evin gəlinə də xəsarət yetirmişdi. Bu barədə rayon mərkəzi xəstəxanasına rəsmi araşdırma almışam. Gəlin anamın yıxılmağını görüb, ürəyini sıxılmağını görüb, anamı deyib, bala evə niyə gir? Bunlar həmin vaxtı evə girəndə qapı bağlı olub, qapını dartıb və qapının zamokunu qırıblar. Şəkili var məndə. Zamokı qırandan sonra həyət evini bir mərtəbə dönüb sol tərəfdən pəncərə kuxunanın vurub təpi ilə pəncərəni sındırıblar, şəkilləri var təqdim edəcəyim və evə daxil olublar. Evə daxil olublar. Evə daxil olublar. Bu pəncərələrin sınıq şəkilləri evə daxil olublar. Bu da qapı zamokunun sındırmalarının zamokuna daxil olublar. Və evin gəlinin niyə arvadı dövdü, vurdu, zöldü arvad? Bunu deyəndə gəlinin qolundan yapışıb, qolun vurublar. Bu da onun şəkili. Bəli, gecə saat 02:35-də evə daxil olublar. Bu da həmin vaxtı baş verib. Bu pəncərəni sındırıblar, bütün sınıqlarının şəkilləridir. Bu yenə gəlinin qolunun həmin hadisədən sonra olan şəkillərdir. Bu onların ayaq izləridir, evə daxil olmaları. Bu da həmin qapının yenə sınmış formada olan şəkillərdir. Və mən səhəri anamın adına rayon prokuroruna bu barədə rəsmi ərizə ilə məlumat verdim. Rayon prokuroru olmuş şikayətə baxmadı. Bir tərəfli qeyri-obyektiv məsələni həllində özü birbaşa iştirak elədi və onun şikayəti geri qaytardı, rədd elədi. Sonra həmin o axşamı onlar bir rayonda 5-6 evə daxil oldular və 5-6 evdən 4-5 nəfərlə yaxşı pul aldılar, buraxdılar. O biri 4 nəfərin apardılar gecə saat 03-də, 04-də evlərindən yatdıqları yerdən götürüb apardılar şöbəyə, dövdülər, qabaqlarına mal qoydular və yazdırdılar ki, yaz malı üstündən götürmüşük. Bəli, və həmin o evdən aparan Ataşov Rauf adlı bir şəxsi 04 iradələrində evlərindən aparmışlar. Amma protokol yazmışlar 06, onda rayonda gəzəndə saxlamışlar. Maraqlıdır, 4 dənə narkoman, nə oldu 4-dü rayonda, nə oldu 4-dən, 05-in yarısında rayonda gəzirdi.
Bunlar sadəcə istifadə edəndirlər, xəstədirlər. Onlarda həyatı boyu istənilən mal ola bilməz. Çünki bunların əlinə elə imkanı yox. Düşən kimi istifadə edirlər. Bu qondarma bir işidir. Bunlara lazım olan prosesi davam eləmək və mənim qardaşımın üzünə adam durğuzma tutmaq idi. Ona görə də Ata Şərafı döymüşlər. Ata Şərafı ağır işkəncələr vermişlər. Onun ağzını skolçan bağlayıb aslamışlar. Bunu zonalda işləyən Səfər Nuriyev eləmişdi. Vüqar Bəhmənovun isfarişi ilə. Vüqar Bəhmənov da yardım edən polisin maviniydi. Cinayət axtarışı mavini işləyir. Və həmin Ata Şərafı yatdığı təcrizxanadan iki dəfə rəsmi ərizə ilə Respublika Baş Prokurorluğuna rəsmi müraciət elədi. Olunan hadisələrin hamısını etiraf elədi. Məni döyüblər, işkəncə veriblər. Mənə dedilər ki, sən bizə kömək elə, biz döyüşəni tutaq. Ondan ötəri mən bunları yazmışam. Mən bunları döyülüb təsir altında yazmışam. Və onun atası, Ataşov, Rafın atası, Ataşov Malik, Respublika Prokurorluğuna, rayon polis şöbəsinə, rayon prokurorluğuna rəsmi ərizələrlə müraciət elədi. Ərizələrin kopyaları hamısı var məndə. Hamısı var məndə. Xahiş eləyəm, mənim oğlumu təzyiq altında döyüblər, işkəncə veriblər, Əliyev Rövşəni bizə durğuzublar. Xahiş eləyəm, bu qanunsuzluğa qarşısını almağa bizə kömək edir. Rayon prokuroru Ataşov Malikin verdiyi ərizəni yenə xitam elədi. Yazdı burada hüquqi tərəfdən heç bir qanunsuz pozuntusu yoxdur, evə müdaxilə olunmayıbdır və rədd elədi materialı getdi. Bunun maddi marağı nədir rayon prokurorunun evə daxil olunubdur və evə daxil gecə saat, gecə vaxtı evə daxil olub heç bir rəsmi sənəd olmadan bunların bu qanunsuz hərəkətlərini niyə müdafiə etməliydi? Və mən çox sayda şikayətlər elədim həmin vaxtı. Həmin vaxtı mən bəs qədər bütün lazımı təşkilatlara bunların qanunsuz əməllərinə şikayət elədim. Lakin sonu heç bir nəticə vermədi. Rayon məhkəməsi, yardım rayon məhkəməsinin qəbul etdi bir qətnamə ilə araşdırmadan sonra 15 dekabrda qətnamə qəbul elədi ki, bəli, Əliyev Rövşən 234-cü maddə ilə bunun cinayət işi tərkibi olmadığına görə işə xitam verildi. İşə xitam verildi. Yəni, Rafın dedikləri öz təsdiqində ki, məni döyüblər, təsir altında yazmışam, bu olunandan sonra, bütün araşdırmadan sonra işə Rayon Məhkəməsi tərəfindən xitam verildi. Xitam veriləndən sonra mən bunların evə girməyə barədə mənim vəkilim bunları Əlbaramlı Apellyasiya Məhkəməsinə Rayon Məhkəməsinin qəbul etdiyi qərardan şikayət verdi. Çünki o qərarı ləğv eləmiş, qərarı rədd eləyib, yazıb ki, evə girməyiblər. Həyətdə fırlanıb, Rövşəni soruşub gediblər. Məndə burada qərar var. Həyətdə fırlanıb gediblər. Həyətdə gecə saat 12:35-də qanunsuz olaraq həyət evində polisə nə işi var? Əgər bunun heç bir rəsmi sənədi yoxdursa, evə girmək barədə yoxdursa, 12:35-də həyət evinin qabağında bunun nə işi var? Və bu məhkəmənin qərarından apellyasiya şikayət verdi. Apellyasiya iki dəfə şikayət olundan sonra Rayon Məhkəməsinin qərarını geri qaytardı baxılması üçün. Yenə Rayon Məhkəməsi tərəfindən həmin olunan şikayətə dərinin əhəmiyyət verilməli. Təbii ki, prokurorla polis müdafiə olunmalı idi və bu iş qurtardı. İş qurtardı, mən də şikayətləri dayandırdım. Bu ilin 2022-ci ilin deməli may ayların axırı idi. Anam mənə zəng eləyir ki, bala, o Zülfüqar qayıdı bura polis rəisi mavini xidmət üzrə. Özü hara çatır, deyir mən Daxili İşlər Naziri Vilayət Eyvazovun yaxın qohumu və yerlisi. O uşağı yenə saxlayıb, deyib ki, səni şərləyib tutacağım, səni mən yükləyib tutacağım. Mən də götürüb əslində, dedim, ola bilər də əsəbi olub deyib, bəlkə belə yəni, eləməz belə fikirləşdim. Bu götürüb bu barədə rəsmi şikayətlər eləmədim. 01 iyunda axşamüstü mənim Uaz maşınım var. Düşdüm rayonda mərkəzə halal market var. Onun qabağından produkt göndərdim uşaqlara. Uaza şəkli var göstərəcəm. Boş maşınla dayanmışdım. Boş maşınla dayanmışdım. Gördüm polis maşınları arxa hissədən gəldi. Gördü, saxladı. Bu da mərhum qardaşım da çayxananın qabağına çıxdı. Mənim maşımı gördü. Məndən söhbət eləyib. Belə söhbət eləyirdi, nə idi belə. Bu moment vaxtı maşın gələndə mən bir də onda gördüm polis müavini Zülfüqar Orucov, Vüqar Bəhmana maşının içi 3-4 dənə seccan, bir dənə də yenə Əlabay maşın, orada da Sabir Üstamxanın qardaşı oğlu Ramil Adışov, Əlabələr. Bu çatan kimi Rövkən mənim qardaşım qolundan tutdular, bunun arxadan başına vurub atdılar maşına. Mən dedim, niyə döyürsən, nəyini, bu qayıtdı mənə Vüqar Bəhmana dedi ki, sən kimsən, dedim, mən onun qardaşı. Mənə əhəmiyyət vermədilər, bunu götürə apardılar şöbəyə, polisə. Apardılar şöbəyə, aparandan sonra bir 5 dəqiqə, 10 dəqiqə keçmədi, bunlar qayıtdı. Gəldi, girdi halal marketə. Orada həmin halal marketə sahibinə dedi ki, orada video formatları silmək lazımdır. Ondan
qırğına çıxdı. Həmin videonun mən də eşidirəm dedi, onu buraxmayın içəri. Mən də eşidirəm. Həmin videoların baxışları sildirdi, götürdü. Və dalıca gəldi, həmin vaxtı dükandan çıxanda mənim o biri qardaşım gəldi ki, xəbərə, Vüqara, Əliyev Vüqar. Bunun saxladığı Niva maşını, mənlə salamlaşıb, video kaseti var, məndə indi onu təqdim edəcəyim sizə, baxarsın, var məndə. Və bunların dəstəsi mağazadan çıxan kimi, Zülfüqar olacaq, baxdıq elə sola, sağa, sola işarə elə ki, atın bunu maşına. Və Vüqara yapışdılar, heç bir günahı olmadan. Onu zorladılar maşının içində, vura vura. Dedim, mən niyə öldürürsünüz bunlar, neyə baxın, nə qara bunlar bu günə qoyursun, əhəmiyyət verən olmadı. Mən bilərəm, mənə göstəriş vermə. Hətta o biri qardaşım, müharibə veteranı Əliyev Rasim gəldi hadisə vaxtı. Zülfüqara dedi ki, niyə belə edirsən? Dedi, lazım olsa səni də aparırım. Mənə sənin qanun öyrədirmə. Və buraları aparırlar şöbəyə. Şöbəyə aparandan sonra mən qardaşım Əliyev Rasimə zəng edirəm ki, dedim, Rövşəni aparırlar polislər. Yaxın məsafədir, prokuraturla onun evin arası bir 600-700 metrədir. Düş aşağı gəl tez. Gəldi, dedim, ged prokuratura, prokuratura dedim ki, onu döyməyə qoymasın, onu döyə deyə aparırlar. Qardaşım da girmişdi prokurorun binanın qabağında, prokuror rəyət demiş, sürücünə söhbət edilmişdi, yaxınlaşıb, deyim, mənim xahiş eləyəm, deyilən onu döyməsinlər. Nə günahı var, nə cəzası var, qanun var, qayda var, eləsinlər, amma döyməsinlər. Prokuror güləcə deyib, o mənim işim deyib, o polisin işinə qarışmıram. Bunu deyəndən sonra, 25 dəqiqə ötdü bunun üstündən, vaxt keçdi, xəbər tutdu ki, polisə skora gedib. Mən zəng elədim yüzükə, nə məsələdir? Mən elə bilirdim ki, o biri Vüqar qardaşın mədəsi yoxdur, yarı əməliyyat olub. Dedim, bəlkə onu döyüblər, mədəzat partlayıb. Heç Rövşənə çəkim gelmədi. Deyirlər, bilmirik, xəstə var, ağır xəstə getdi. Bir dəyə yığdım, 5-6 dəfə təkrar yığdım, cavab olmadı. İndi biz polisa gedirik, bir 40 dəqiqə keçir. Mənə Rusiyadan zəng edirlər ki, Rövşəni döyüb öldürürlər. Rusiyadan mənə zəng edirlər, Rövşəni döyüb öldürürlər. Getdik şöbəyə, bizi yaxın buraxmadılar. Gördük, bəli. Deməli, bu, döyülmə şəkilləri. Döyülmə şəkilləri. Boynun qırmışdı. Meydi mən yumuşam, boyun qalmırdı istə. Sağa-sola arxaya gedirdi, futbol topu kimi. Boynun qırmışdı. Buyur. Buyur. Burnunu sındırırlar. Götürüb həkimlər orada, skoranın növbəsi həkimlərinin saat 1-ə qədər saxlamışdı orada rəis, prokuror. 1-ə qədər onun üstündə işləmişdə, fikir versən, kremləri görsən, demək onun burnunu qırıblar, yəqin onun bütün dişinzadını qırıblar, qan olub, onları yuvub təmizləmədə ötür, onun üstündə işlədiblər. Buyur, qardaş. Buyur. Gör, onun qulağının üstündə tə vırıblar, fikir versən. Hələ bu zərbədən başqa, o biri qulağın üstünə bax. Qola bax, nə günə qoyulur. Sürüyüblər, görsən nə gündədir onu biçib. Qıçına, mən elə bilim, bu nəsə belə septi, amma bu şeydir. Qandal vırıblar, qandalla döyüblər. Bunun bax, böyrərinə bax, görsən nə yerdir. Bu boyda ölüm hadisəsin örtbasını eləyiblər, yazırlar, rəy verirlər ki, narkotikdən zəhərlənib ölübdür və bu xəsarətlər polis maşında qaçmaq istəyirmiş, özün o dibə, bu dibə vurub, mən başa düşməm, polis maşında bunun sağında, solunda polis nəfəri əyləşmişdir. Və polis nəfəri əyləşib, bu maşında bunu hara vura bilər? Bu maşında bu qandalı kim vura bilər? Maşın avtomatı vardı. Bunu kim vura bilər? Bunun bu qıçı kim bu günə qoya bilər? Bunu bu nə tərdir? Bu sümüyü bunu kim vura bilər maşında? Deməli, bilə-bilə rayon prokuroru müdafiə elədi. Rayon da tibbi ekspertizə həkimi işləyən Güloğlan Alışovla əlbir oldu. Qanunsuz, qərəzli, qeyri-obyektiv qərar qəbul elədi və qardaşımın ölümün pul gücünə bağladılar. Rəy var, verəcəm sizə. Və mən bu barədə, bəli, bu barədə 17-si iyunda Respublika Baş Prokuroru Kamran Əliyev masallı, zonalı qəbula gəlmişdi. Mənlə müharibə veteranı Əliyev Rasim qardaşım qəbulda olduq
ve bütün şekilleri verdim, hamısını dedim. Kamran ile bize dedi, sizi tekrar kabul edeceğim, senetleri təqdim elə, gidin. Bizi ne kabul elədi, ne çağırdı ve birbaşa rayon prokurorunun kanunsuz hareketleri, qərəzli hareketleri, qeyri obyektli hareketleri Respublika prokurorunda müdafiə olundu. Budur. Bu ölüm, bu boyda ölüm hadisəsinin zəhərlənmə narkotikdən bu adam sağlam adamdır. İki gün, onun 2 manat pulu yokmuş sigaret almağa. Həmin günü uşağının pulunu almışdı, gelib borcları vardı, onları vermişdi. 180 manat cibində pul qalmışdı. Hə? Onun sigaret almağa pulu yoxdur. Narkotikdən zəhərlənmə, nə tər yarım saata getdi narkotikdən zəhərlənib öldü. Hə? Onda belə qoluna qanlar vurmuşsan, qıçına qanlar vurmuşsan, onda sən ona narkotik eləmişsən, orada öldürmüşsən. İyi örtbasır etmədən ötürü. Nə tər narkotikdən yarım saatin insan bu zəhərlənib ölə bilər. Və olunan şikayətə əhəmiyyət verilmir, baxılmır, bəs qədər, bəs qədər. Və burada mən yazmışam. Qardaşım Əliyev Rövkən Əhmədoğlunun 01 ilə döyülüb öldürməz. Gör, mən nə qədər şikayətlər eləmişəm. Bax, bunlar hamısı, bunlar hamısı teleqramalardır. Belə bir distansiya yer qalmamışsa, mən şikayət eləməyəm. Güzdür, cənab prezidentimizə böyük hörmətimiz var, ona olan şikayətlər ona çatdırılmır, onun bundan xəbəri yoxdur. Ona görə də bu olun və birbaşa Zülfiqar Orucov deyirdi, mən Vilayət Eyvazovun yaxın qohumuyam. Mən teleqramımda yazıb bildirmişəm və onun bu ölüm faktına görə 65 gündür öldürülüb, qanı bağlanıb, hələ də Zülfiqar Orucov yerində at oynadır. Vüqar Bəhmanov həmin rayonda yenə mavin at oynadır və rəislə prokurorda bunları müdafiə edir. Deməli, bəli, onun yaxın qohum olmalı, onun dediyi kəlmələri birbaşa təsdiq edir. Cəza tədbiri görülmürsə, 65 gündə, 46 yaşlı igid qardaşımı apardılar, müharibə veteranı, bilə-bilə, şəxsən, qərəzli şəkildə döyüb öldürdülərsə, deməli, onun qanını bağladılar, deməli, onun müdafiə olunması özü sübut edir. Bunun artıq ehtiyacı yoxdur. Daxili İşlər Nazirinin müavini hansısa, bilmirəm adını dəqiq, mənim qardaşım, ölən gününün biri dəfin olundu, ikisi günü çağırdı qəbula, demiş ki, heç yerə şəhzad eləməyin, qanun çərçivəsində həll olacaq, bəli, heç nə həll olmadı və mən prezident bir yadımda deyil, mən prezident administrasiyasına, prezident, cənab prezidentə, onların rəsmi teleqrama vurmuşam. Budur mənə 22.07 ayda yazıb, amma ayın 7-si almışam, 7-si yoxsa 4-ü bu ay almışam mənə təhqiqat idarəsinin rəisidir. Yazıb burada hörmətli Elman Qasımov. Mənə yazır, filan vaxt, filan tarixda Azərbaycan Respublikasının prezident administrasiyasına daxil olmuş və daxili işlər nazirinə ünvanlandığınız müraciətə baxılmışdır. Aparmış xidməti tədqiqatla göstərdiyiniz xüsusiyyətləri təsdiqini tapmamışdır. Mən başa düşmürəm, Elman müəllim. Və buna kim cavab verəcək? Bundan artıq hansı xüsusiyyət olmalıdır? Hansı yara olmalıdır? Hansı yara olmalıdır? Bu hamısı göz qabağındadır. Və bunu nə tərsən örtbasır edir. Və maddi marağın nədir? Maddi maraq odur. Ortada pul var. Krupunu pul alıblar. Onun hesabına qanı bağlayabilir. Bizim zonalda işləyir Səfər Nuriyev. Deməli o mütəmadi yardımlıya son bu 2 ay qədər hücumlar edib, evlərə girir, ancaq gecələr. Vüqar Bəhmanovun sifarişləri, Vüqar Bəhmanov da vaxtı ilə zonalında, Lənkəranda işləyib. O pul qazanmağın yolun və metodların gözəl bilir. Hansı formada təzyiq göstərib, sıxı pozuntu yaradıb, oradan nəsə almaq olar. Və o gəlib, ancaq gecə vaxtı evlərə baskın edirdi, evdən lazım olan adamı aparırdılar zonalıya, döyürdülər, işkəncə verdilər, lazım olan pulu alıb, səhəri axşamı buraxırlar ilə. Bu yüzlərlədir, yüzlərlə belə bir hadisə olub. Gəndərədə Balaxan adlı kişinin evinə gedib, oğluna pul borçlamış, onun neçəmi, həmin səfər. Gedib evə, oğlan deyib ki, pulumu qaytar, deyib, narahat olma, qaytararam. Gecə yeyib, içib, gedib evə, tapança ilə evi darmadağın eləyib, evin hətta evin sahibi evdə olmayıb, evin gəlini eşitməyə götürüb, aparıb Lənkərana girov. Girov aparıb, səhəri evin sahibi gedib, arvadı buraxıb. Hansı dövlətdə yaşayırıq biz? Deməli, cənab prezidentin bundan xəbəri yoxdur. Amma yerdəki qurumların xəbəri var. Ona görə onlar müdafiə olunur. Çatanı dögürlər. Şöbə getdi, qutardı. Şöbə qəssabxanadır. Qolqu çıfaqlayıb döyürlər.
Aparmışdı bir dənə rayondan uşaq. Xəstə uşaq gözündən invalidir. Zülfüqar qollarını qandalla bağlayıb, nəyi var vurmuşdu. Qadib deyib ki, deyib rəis vurmadan mənim gözüm invalidir belə. Qadib ona üzülsən, bir ədəb söyüşürüb deyib, cəhənnəmə ki, sənin gözün xəstədir. Bunun nə olmalıdır? Bunun sonu olmalıdır. Bizim cənab prezident 30 illik həsrətə 44 gündə son qoydu. Ona böyük hörmətimiz var. Bax, xalq həmişə onu dəstəkləyir. Mənim qardaşım öləm. Müharibə veteranı idi. O biri qardaşım yarım metrə boyu var. Gətirə bilərdim. Sadəcə ehtiyac duymadım. Müharibə veteranıdır. O biri qardaşım Əliyev Rasim müharibə veteranıdır. Və bu qardaşlar da hamısı şəhid atalarıdır. Gəlmişim, yəni bu boyda haqsızdır. Müharibə veteranı şəhid atası. Yəni bu hansı dövrdə, hansı zamanadır? Və niyə müdafiə olunur? Zülfüqarla Vüqar Bəhmanov niyə müdafiə olunur? Niyə bu qanunsuz hərəkətlərə bunları göz yumur? Niyə bu prokuror bunu örtbas edir? Prokurorun qərarı var da burada məndə. Prokurorun qərarı var. Deməli, prokurorun müstəntiqi qərar yazıb veribdir. Qərar yazıb veribdir. Məndədir bu. Neçə səhifədən ibarətdir? Neçə səhifədən ibarətdir? Birbaşa işi xitam eləyib veribdir. Birbaşa işi xitam eləyib veribdir. Ört bastır eləyib, işi bağlayıb və ölüm hadisəsini adlandırır ki, narkotikdən zəhərlənib ölübdür. Həkimin tibbi ekspert Gülovlan Alışovun verdiyi rəy, saxta rəy və həmin xəsarətlər hamısı maşında qaçmaq istəyirmiş. O dibə bu dibə vurub özü maşında, mənim başım çıxmır bu. Polis maşında, polis. Bunu nətər o dibə bu dibə özüm vurar. O yerə vurar, bu yerə vurmaqla bu boyda xəsarətləri ala bilərmi? Və bunun qəbul edəyi qərardan Respublika prokurorunun xəbəri yoxdur. Bunun qəbul edəyi qərardan Respublika prokurorunun xəbəri yoxdur. Və bu da mənim qərarım verildi, mən qərarın sürətini sizə təqdim edəcəyim. Qərarın sürətini sizə təqdim edəcəyim. Deməli, 46 yaşlı qardaşımı igidi vur öldür, 2 uşağını qoy yetim, sonra da götürüb 11 səhifədən ibarət yəni kağız yazat oraya təhriz etdi. Biz bütün xahiş edəm, ya bütün təşkilatlara şəhid, indi bu dəqiqə gəlmişik, prezident aparatına rəsmi teleqrama vurmuşuq, şəhid ataladı, bizi qəbul elə. Cənab prezident, yəqin bir aydındır, vaxta yoxdur, indi bu dəqiqə vəziyyətdə çəkindir, müharibə dövrüdür, baş qarışıdır. Amma bizi Fuad Ələskərovun qəbuluna yazdılar, ani 22-sinə gəlməliyə qəbula. Bütün yerə yer qalmayıb, mən müraciət eləməyəm. Yer qalmayıb, anam mən müraciət eləməyəm. 76 yaşlı ananı gözü yaşlı qoydu. Özü ama Zülfüqar iki günlərmi gedib pivanalarda oturub, pivə içir, polis rəhbərləri onu müdafiə edir, axranı çəkir. Polis rəisinin mavini, xidmət üzrə mavini. Bir mənim qardaşım deyil, nümayəndə gəlsə, yüzlərlə insanı aparıb, dövdü. Yüzlərlə vətəndaşı şəxsiyyətini alçaldıb, təhqir edib, təhdid edibdir. 25 dəqiqə necə gidi öldürmək olar? Deməli, mənim qardaşım cənab nazirə 102 xidmətinə bəlkə 100 dəfələrlə zəng eləyib. Həmin bu onların ona qarşı etdiyi təhdidlərdən ki, xahiş edirəm, cənab nazir, xahiş edirəm, bunlar mənə imkan vermir yaşamağa, mənim həyatımın təhlükəsizliyinə təmin edir, köməkliyi göstər. 102 xidmətini araşdırma aparsalar, bəlkə də bir 50 dəfə zəng eləyib. Hətta ölən günü, birində, biri günü, saat 2-30 iradələrində belə zəng eləyib 102 xidmətdən məlumat verim. Həmin Zülfüqar Orucovun, Vüqar Bəhmanovun qanunsuz hərəkətlərini. Və Zülfüqar Orucov həmişə deyirdi, mən vilayət Eyvazovun ən yaxın qohumuyam və kəşfçiyəm. Cənab nazir, sizə hamımızın hörmətimiz var və siz bu boyda Azərbaycan Respublikasının prezidentinin sizə göstərdiyi etimadın nəticəsində Azərbaycan xalqının Daxili İşlər Naziri təyin edir və Azərbaycan xalqının asayişini qoruyan bir rəhbərsiniz. Xahiş edirəm, bu qohumunuzu, əgər qohumunuzsa, ya yalandan sizin adından istifadə edirsə, onun bu qanunsuz hərəkətlərin qarşısını almasına birbaşa özünüz göstəriş verir. Bu bir deyil, iki deyil, yüzlərlə bu hadisəni törədibdir. Yüzlərlə bu hadisəni baş veribdir. Bunun sonu nə olmalıdır? Biz vətəndaş olaraq sizdən xahiş edirik. Xahiş edirik, səsimizə səs verir. Bu qanunsuzların niyə görə Daxili İşlər Nazirinin təhqiqatı gəlib araşdırma aparır? Bir dənə mərhumu yaxın qohumu dindirilmir, ifadə alınmır.
rayon polis şöbəsinin əməkdaşlarının verdiyi ifadalar yalan olmalıdır. Özlərinin cinayət əməlini örtbası etmədən ötürü yalan ifadə verməlidir. Bu təbii belə də olmalıdır. Niyə mənim qardaşım bilən yaxının ifadə alınmıyıb? Xahiş edirəm bu qohumumuzun qarşısını alın. Mən Mayrov Əflatun Adxanoğlu, Yardım rayonu Avaz kəndində yaşayıram. 44 günlük qələbə zəfərində şəhid olmuş ən gənc əsgər 18 yaş tamam olmuş Mayrov Mahmudun atasıyam. Mənim sizdən xahişim budur ki, yəni mən dəqiq olaraq bilirəm ki, mənim şəhid oğlum ermənilərə qarşı döyüşəndə onun erməni cülləsinə tuş gəlib. Yəni mən düşmənimi tanıyıram ki, bu mənim oğlumun qatili ermənilərdir. Amma bir şəhid atası kimi 1 iyunda rayonumuzda 1-ci vətən müharibəsi iştirakçısı Rövşən Əliyevin ölümü, yəni onun polis tərəfindən tutulub, şöbəyə aparıb 25 dəqiqədən sonra onun ölüm xəbərinin gəldiyini, yəni məni çox narahat edib, mənim hətta öz oğlumun da şəhidliyi yadımdan çıxıb, yəni bir vətəndaş kimi yardımlı gələcək tarihi məni düşündürür, yəni bunları hasan son qoyacaq, bu məni çox narahat edir. Yəni xahiş edirəm, Vilayət Eyvazovdan da, prezidentimizin yəni bütün qanunlarına biz riayət edirik, tabiçilik edirik. Prezidentimizdən də çox xahiş edirəm, yəni yardımlı rayonunun bu son polis şöbəsində olan haqsızlığa bir bəraət qazan, yəni ona bir aydınlıq gətirsinlər. Sağ olun, bu qədər. Mən Mirzəyev, şəhid atası Mirzəyev Vafiq Məmiyoğlu. Bu deyilənlər hamısı düzdür, mən ona şahidəm. Xahiş olunur, belə şeylər yığışdırsınlar. Kimisə onun qabağı, kimisə almalıdır. Burada başqa bir ölüm də ola bilər. Bəli, hadisə vaxtı mən görmüşəm onu. Bəli, döyə-döyə mindiriblər, 20 dənə sonra da, bir saatdan sonra xəbər aldıq ki, döyüb öldürüblər. Deyilənlər namusu düzdür. Mən yardımlı rayon sakiniyəm. Saxratov Əli Kömək Sərdarov. Şəhid Saxratov Cavidin atasıyam. Rayonumuzda baş verən bu hadisəni mərhumun qardaşı Nazım Əliyev bütün təfsilatı ilə danışdı, bəyan oldu. Bu ədaləti həm də şəhid ataları buna şahid olurlar, görüblər, indi özü də etiraf elədi efirdə, efir qarşısında. Mən də bu haqsızlığa dözə bilməyib həmən qardaşlara qoşulub buraya gəlmişəm. Xahiş eləyirəm, bir dənə bizim qanunumuz var. Prezidentimizin qanunu və bizim ona itaət eləməyimiz. Biz bundan əvvəl belə bir şuarımız vardı. Polisim məni qoruyur. Amma indiki hadisədə mən bunu anlaya bilmirəm. Yoldaş, cənab, hörmət elədiyimiz Ali Baş Komandanımız İlham Əliyevə müraciət eləyərək ondan xahiş edirəm. Belə haqsızlığın qarşısını alsın. Ola bilsin bu hadisələr ona təfsilatı ilə çatmır. Amma xahiş edirəm, bizə göndərəcəyi rəhbərlikdən bu komissiya deyimi ya hansı bir qurumsa göndərirsə, onlara qəti tapşırıq versin ki, belə hadisələr olmasın. Biz 3000 balamızı ermənilər qırdı, bizim 3000 balamızı. Amma özümüz bu qırılmağın artırırıq, sayını artırırıq. Nə üçün? Biz ermənilərdən özümüzü qoruyaq, yoxsa özümüzdən. Xahiş edirəm, buna bir son qoyuruq.